Salam dostlar, bugünkü dersimizde modify menüsünde olan offset aleti hakkında danışacağız. Offset aleti paralel kopyalamaq için istifadə olunan aletdir. Çektiğimiz çizgileri paralel şekilde kopyalamaq için bu aletten istifadə edirik. Bu aletin istifadə qaydasını göstermek için 2 adet çizgi çekeceğim. 1 adet onun ona rectangle çekirəm. Ve həmçinin 1 adet de onun yanında radiusu 5'e beraber olan 1 adet circle çekirəm. Həmçinin 1 adet de line çekim. İlk önce line üzerinde göstereyim. Offset aletini istifadə etmek için ilk önce bu aletin üzerine gelirik veya da klaviyaturamızda o enter yazsaq offset aletini seçə bilərik. Aleti üzerine tıkladıktan sonra belə bir kutucuk gelir. Bu kutuda gördüğünüz kimi rəqəm bizden tələb olunur. Məsafə daxil etməyimizi istəyir. Bu daxil etdiyimiz məsafə bizim çizgimizi hansı metrede veya da ölçüdə paralel kopyalamaq için istifadə etdiyimizi göstərəcək. Tutaq ki, burada 5 yazılıb. En son 5 tətbiq etmişik deyə 5 görsənir. Tutaq ki, bunu 2 eləyib. Mən enter vursam və dizginin üzerine bir dəfə tıklasam. Görünsümü bu şəkildə yuxarı doğru mouse apardığım için yuxarı doğru paralel şəkildə bunu kopyalamış oldu. Həmçinin aşağı doğru aparsam aşağıya bu şəkildə kopyalamış olacaq. Və bundan sonra gördüyünüz kimi hələ də alət seçili haldadır və gəlib dizginin üzerine tıklayıb bir dəfə də yuxarı tıklasam bu şekilde hem aşağı hem de yukarı aynı line'ı kopyalayabilirim. Hemsinin bu şekilde rectangle üzerinde bunu tətbiq edə bilərik. Yine de offset seçtim. Sonuncu da 2'ni tətbiq eləmişik deyə 2 görünür. Eğer rectangle üzerine tıklayıp kenara doğru aparsam, rectangle'ın çölüne doğru bir adet kopyalayacak. Bir dəfə də tıklasam içeri doğru çeksem bu şekilde içeriye doğru kopyalayacak ve kopyalama işini sonuna kadar devam etdirirəm. Artık bundan sonra kopyalamır, çünkü en kiçik ölçü 2'ye beraberdir. Burada 2'ni mən eğer dəyişib 1 eləsəm bu şekilde bu çizgini artık kopyalayabilmir, çünkü ölçüsü çok kiçikdir, 1'dən de kiçikdir. Tutaq ki, bunu 0,5 eləyim. Gördüyünüz kimi bu şekilde kopyalamış ola bilərik. İndi bu çizgilerin hamısını silirəm. Offset aletini seçdikdən sonra aşağıdakı menyularımıza baxaq. Bu, eğer bu seçimi eləsək, biz heç bir rəqəm daxil eləmədən gözə yarı olarak istediğimiz şekilde bu kopyalama əməliyyatını həyata keçirdə bilərik. Gördüyünüz kimi, mouse-umu hara qədər aparsam, ora qədər də bunu böyüdüb və yaxud da kiçildə bilərəm. Bundan sonra erase seçimi var. Bu, mirror'da da tətbiq etdiyimiz yes-no seçimi ilə eynidir. Əgər mən burada, burada bizdən soruşur ki, offset edib, yəni paralel kopyalayandan sonra əsas obyekti saxlayayım, yoxsa silim. Əgər yes desək və gəlib bunu doğru və yaxud da kənara doğru 5 kopyalasam, gördüyünüz kimi əsas obyekt artıq silinmiş olacaq. Və bunu da 5 kopyalasam, yenə də daha əvvəlki obyekt yerindən silinir və yenisi ilə əvəz olunur. Amma yaxşı olar ki, biz hər zaman kopyalama əməliyyatını edərkən no seçimini aktiv edək. Çünki ola bilər ki, geriyə qayıtmağımız lazım ola bilər və yaxud da çox vaxt obyekti sadəcə kopyalayırıq, yəni onu silmək bizə lazım olmur. Cizginin əvvəlki halda qalması bizə lazım olur. Bu şəkildə geriyə qayıtmaq üçün tutaq ki, bu şəkildə kopyalamışam. İndi isə mənə geriyə qayıtmaq lazımdır. Bunu circle üzərində göstərəm. Tutaq ki, bir seçim edirəm. Bu şəkildə circle-da kopyalayıram. İndi tutaq ki, bunu silmək lazımdır. Geriyə qayıtmaq istəyirəm, amma alətdən çıxmaq istəmirəm. Bu şəkildə aşağıda gəlib undo seçimini eləsək, hər dəfə undo tıkladıqca bir əvvəlki əməliyyata geri qayıdırıq. Undo əməliyyatı, yəni ki, burada geri alma əməliyyatı ilə eyni funksiyanı yerinə yetirir. Sadəcə alətdən çıxmadan bunu tətbiq edə bilirik. Burada biz geriyə qayıdım. Burada biz offset seçimini etdikdən sonra layer-in üzərinə tıklasaq və source mənbəni seçsək. Tutaq ki, bu nöqtədən deyirəm ki, buraya qədər, haraya qədər tıkladımsa, oraya qədər bunu böyüt. Bu şəkildə bunun üzərinə tıklasam, hara qədər aparmışdımsa, oraya qədər öz sirkılımı bu şəkildə offsetləyə bilərəm. Offset alətinin istifadəsi bu şəkildədir. Offset alətinin tətbiq olunduğu çoxlu cizgi nümunələri göstərmişəm. Həmçinin bu videonun altında həmin videoların linklərini də yerləşdirəcəm ki, offset alətini bu dərsdə öyrəndikdən sonra həmin cizgi nümunələri üzərində tətbiq edə biləsiniz.